Beynəlxalq Muğam Mərkəzində Meksikanın Azərbaycandakı səfirliyinin təşkilatçılığı, Azərbaycan Dövlət Mədəniyyət Nazirliyinin və Gəncə Dövlət Filarmoniyasının dəstəyi ilə Sevgi Meksikada adlı konsert keçirilib. Bugünkü tədbirimiz iki Meksikalı gənc tələbə ilə həyata keçirilir. Həmin gənclər bu yaxınlarda universiteti bitiriblər. Biri tenor, biri piyanoçudur. Onların ifasında biz müxtəlif Meksika bəstəkarlarının əsərlərini eşidəcəyik. Bəzi əsərlər bizi uşaqlıq dövrümüzə, bəziləri isə gəncliyimizə aparacaq. Ümidvaram ki, hər nəslin nümayəndəsinə bugünkü konsert çox maraqlı olacaq. Konsert proqramında Meksika Milli Muxtar Universitetinin məzunları tenor Luis Itzcoalt və pianoçu Maurusia Duran çıxış edib. Onlar təmsil etdikləri ölkənin ən məşhur musiqi əsərlərini azərbaycanlı tamaşaçılar qarşısında böyük ustalıqla səsləndirdilər. Təxminən 1 saat 15 dəqiqə davam edən konsertdə müxtəlif dövrlərin əsərlərini təqdim edəcəyik. Bu musiqi əsərləri sırasında çağdaş bəstəkarlar da var ki, onlar bizimlə Meksikanın Milli Muxtar Universitetində təhsil alıblar. Bir ilə yaxındır ki, bu konsertə hazırlaşırıq. Biz bu konsert proqramını Meksikada artıq bir neçə dəfə təqdim etmişik. Bu dəfə isə bir çox yeniliklərlə qarşımızdayıq. Musiqili gecədə təqdim olunan mahnılar yerli və xarici qonaqlara xoş ovqat yaşatdı. Fidan Eldarova, Allahverdi Məmmədov, Səhər Çağı.